Nazirlər Kabinetinin qərarı ilə malların ixrac qeydi ilə satış qaydası təsdiq olunub. Bu qayda Azərbaycan ərazisində istehsal olunmuş və ixrac üçün nəzərdə tutulan məhsulların istehsalçısı ilə qeyri-neft məhsullarının ixracatı sayəsində təcrübəsi olan peşəkar ixracatçılar arasında məkdaşlığın şərtlərini müəyyən edir və işgüzar münasibətlərini tənzimləyir. Malların ixrac qeydi ilə satışı qaydasında istehsalçıya və ixracatçıya dair tələblər, malların ixrac qeydi ilə satışına aid edilməyən şəxslər və əməliyyatlara nəzarət, ixrac qeydi ilə malların ixracının həyata keçirilməsi prosesinə nəzarət tədbirləri öz əksini tapır. Qaydanın 3-cü hissəsində müəyyən edilmiş şəxslər və əməliyyatlar istisna olmaqla, qayda ölkə ərazisində qeyri-neft məhsulları istehsal edən bütün istehsalçılara və ixracatçılara şamil olunur. İlk növbədə mühüm şərtlərdən biri ondan ibarətdir ki, istehsalçılar ölkə ərazisində istehsal etdiyi məhsullar qeyri-neft məhsulları olmalıdır. Qeyri-neft məhsullarının ixracatçılara təqdim edilməsi və ixracatçılar tərəfindən ölkədən ixrac edilməsi prosesi 3 ay müddətində davam etməlidir. Bu proses 3 ay müddətində də uzadıla bilər. Əgər qeyd edilən müddət ərzində ixrac baş tutmarsa, bu zaman ölkə daxili satış hesab olunur. Bu mexanizm ixraca marağı stimullaşdırmaq yanaşı ölkənin tədiyə balansına da müsbət təsir göstərəcəkdir. Eyni zamanda bildiyimiz kimi vergi məcəlləsinə əsasən ixrac qeydi ilə satış mexanizmi, yəni istehsalçılar tərəfindən malların ixracatçılara təqdim edilməsi ƏDV-nin 165-ci maddəyə görə 0 dərəcəyə ƏDV cəlb olunur ki, bu da öz növbəsində ixracatçılar tərəfindən alınmış mallara görə ödənilən ƏDV məbləğə qədər dövriyyə vəsaitinə qənaət etmiş olur və eyni zamanda onların inzibasılıq yükünü azaltmış olacaqdır. Qeyd edək ki, bu mexanizm ixracatçının ixrac edəcəyi malların alışına görə ödəməli olduğu əlavə dəyər vergisinin məbləği qədər dövriyyə vəsaitinə qənaət etməsinə şərait yaradır və inzibatçılıq yükünü azaldır.